Sentyabrın 18-i Azərbaycan xalqının dahi oğlu, musiqi mədəniyyətimizin korifeyi Üzeyir Hacıbəylinin doğum günüdür. 1995-ci ildə ümumili lider Heydər Əliyevin fərmanı ilə dahi bəstəkarın anadolulmasının 110 illik yubiley ərəfəsində 18 sentyabrın Milli Musiqi Günü kimi qeyd olunması qərar alınıb. Həmin gün sadəcə musiqi səvərlərin yox, həm də xalqımızın bayramıdır. Böyük bəstəkarın ad gününün bayram kimi qeyd edilməsi ənənəsinin əsasını maestro Niyazi qoyub. Belə ki, görkəmli bəstəkar və dirijor Niyazi Üzeyir bəyin vəfatından sonra hər il bu günü qeyd edərmiş. Xatırladaq ki, Üzeyir bəy Əbdülhüseyn oğlu Hacıbəyli 1885-ci il sentyabrın 18-də Şuşada anadan olub. Dünya şöhrətli bəstəkar, görkəmli musiqi şunas, alim, publisist, dramaturg, pedagog və ictimai xadim müasir Azərbaycan peşəkar musiqi sənətinin və milli operasının banisi olan Üzeyir Hacıbəyli müxtəlif tarixlərdə Azərbaycanın əməkdar incəsənət xadimi, SSR xalq artisti, Stalin mükafatı laureatı, Lenin ordeni və Qırmızı Əmək Bayrağı ordeni laureatı fəxri adlarını qazanıb. Azərbaycan Elmlər Akademiyasının akademiki, professor, Azərbaycan Bəstəkarlar İttifaqının sədri, Azərbaycan Dövlət Konservatoriyasının rektoru, Azərbaycan Elmlər Akademiyası İncəsənət İnstitutunun direktoru vəzifələrində çalışıb. Üzeyir Hacıbəyli 1948-ci ilin noyabrında 63 yaşında dünyasını dəyişib.